Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Big Az lent aza istinadən növbəti resepti təqdim edir. Bu dəfə sosial şəbəkədə dadlı mətbəğim adı ilə tanınan səhvəyə istinadən şirin biberlə hazırlanan çox ləzzətli közlənmiş salat resepini sizlə bölüşürük. Bu salat qış aylarında süfrələrinizin bəzəyi olacaq. Lazım olan ərzaqlar 3 kilo kırmızı şirin biber, bir dəstə kərəviz, bir baş sarımsaq, bir çay qaşığı duz, 50 milli duru yağ. Hazırlanma qaydasını videodan ətraflı izləyə bilərsiniz. Nuş olsun.